44 günlük müharibə Ermənistan iqtisadiyyatını ən azı 30 il geri saldı. Azərbaycan iqtisadiyyatı isə öz dayanıqlılığı, çevikliyi və müasirliyi ilə bu döyüşdən qalib çıxdı. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mülkişili parlamentin iclasındakı çıxışında bildirdi. Möhtərəm Prezidentimizin rəhbərliyi ilə bizi bugünkü möhtəşəm qələbəyə aparan bütün yolları bir hədəfdə birləşdirməyə bacardı. Əsl müstəqilliyimizi təmin edən, bizə dost və müttəfiqlər qazandıran, bizi güclü edən iqtisadiyyat qurduq. Hansı ki bu illər ərzində dəfələrlə böyüdü, düşmən iqtisadiyyatını 3 dəfə, hərbi büdcəsini isə 6 dəfə üstələyən, heç kimdən asılı olmayan, ehtiyatı borcundan 6 dəfə böyük, şərqi və qərbi, şimalı və cənubu birləşdirən, vətəndaşın sosial rifahına xidmət edən iqtisadiyyata sahib oldu. Bizim bayrağımız Şuşada dalğalanacaq. O günü biz hər gün öz işimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırılıq. Bu sözlər isə Ali Başkomandan İlham Əliyevə aiddir. O gün bugündür, deyilmişdi və edildi. Ali rəhbərimiz məğlub, amma təslim olmayan bizdən, qalib və təslim edən biz yaratdı. Müharibədə biabırçı şəkildə məşğul olan düşmən ölkənin iqtisadiyyatı da dağıldı, resursları məhv oldu və sonda kapitulyasiya aktına imza attılar. Bizim 30 ilimizi oğurlayan işğalçı Ermənistan ən azı 30 il geri düşdü. Azərbaycan iqtisadiyyatı isə bütün bu sınaqlara sinə gərdi. O da bu döyüşdə qalib oldu. Öz dayanıqlığı, çevikliyi və müasirliyi ilə. Bu qələbə Azərbaycan xalqının əldə etdiyi qələbələr arasında ən parlağıdır. Bizim yumruğumuz bizim birliyimizdir. Azərbaycan xalqı Ulu Öndər Heydər Əliyev və Prezident Cənab İlham Əliyev ətrafında hər zaman bir oldular. Bu birlik hər zaman düşmənlərin başında bir yumruq oldu və bundan sonra da belə olacaqdır. Əziz dostlar, biz artıq azadıq, biz bütövük. Hər kəsin gözlərinə dik baxacaq qürura və gücə sahibiyik. Azərbaycan Prezidenti Cənab İlham Əliyev Azərbaycan tarixinin ən böyük qələbəsini qazandı. Bununla da o 18-ci ilin Mars soyqırımının, 20-ci ilin Sovet işğalının, 90-cı illərin amansız soyqırımlarının nisçilərinə son qoydu. Dövlətin zirvəsi qəhrəman oğullarımızla elə bir tarixi zəfər qazandı ki, bu insanlardakı 28 illik işğalının acısını unutdurdu. Qələbəmiz iqtisadiyyatımızı daha da gücləndirəcək. Biz Cənubi Qafqazı cənnətə çevirəcəyik.